Şəkidə ev yanıb. Hadisə saat 15:30 radələrində Azadlıq küçəsində baş verib. Rahim Məmmədova məxsus evin 2 kvadrat metri yanıb. Hadisə yerinə dərhal Şəki yanğından mühafizə hissəsinin briqadası cəlb edilib. Qısa müddət ərzində yanğının qarşısı alınıb. Şəki yanğından mühafizə hissəsinin verdiyi məlumata əsasən odun sobasının tüstü borusunun ətrafını qızışdıraraq hadisənin baş verməsi ehtimal edilir. İlk olaraq yanğın tavandan başlayıb, daha sonra alov otaqlara keçib, hadisə nəticəsində evə çox ciddi ziyan dəyməsə də bir sıra əşyalar yanaraq sıradan çıxıb. Xoşbəxtlikdən hadisə zamanı xəsarət alan olmayıb.